Salam dəyərli izləyicilərimiz, bu gün sizə 3 otaqlı bir həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq evimizi qonaq otağından. Bax burada TV stand yığılıb, lüstr pərdəsi qoyulub, döşəməsi taxta poldur, üstündəki laminat döşənib. Tam təmir kombi sistemdə çəkilib. Yerləşmə yeri Masazır qəsəbəsində Cantəpədə. Sənəd kupçadır. Qiymətdəki 72 min manatdır. Evimizin birinci otağıdır. Yataq otaqlarından. Və bu da ki ikinci otaqdır. Bunlar yataq otaqları. Hamamla ayaq yolsudur. Qaz, su, işıq problemsiz. İri bir mətbəx. Bütün metlaq hissələr hamısı istipoldur. Çıxaq evin çölünə. Bu da ki evimiz. Altı zirzəmidir gördüyünüz kimi. Rahat iki dənə maşın yerləşən həyət. Və bu da ki darvazasıdır. Evimiz 7 daş kürsü üzərində tikilib. Burada belə bir sol tərəfinə keçmə yer də var. 72 min manata Kupçalı həyət evi Masazır qəsəbəsində Cantəpədə. Kim alsa Allah xeyir versin.